uşaq məscəvərləri salamlayıram. Bu günləri biz Polmorfi Loypalsun matçının 5-ci oyununa baxacağıq. 5-ci oyunda heçə alındı və oyunun əvvəlindən üstünlük qazanan Polmorfi qələbiyə çevirə bilmədi. Ə, belə deyək, bir qədər ə, səhlənkarlığa yol verdi. Düzdür, oyunda üstünlüyü var idi. Kiçik bir üstünlüyü idi, yəni böyük bir üstünlüyü değildi, amma Luy Paul üstündə yaxşı oynadı, belə deyək. Rəqibə bu dəfə imkan yaratmadı ki, qələbə qazansın. E, gəlin keçək oyuna Polmorf ağlarla, Luy Paul-sin qaraları ilə. E4 C5 At F3 E6 D4 CD At4 D4 Fil C5 Yalnızdadırsa bu vəziyyət əvvəlki oyunda alınmışdı. Bizdə yenidən Paulsen variantı yaranır. Bir qədər fərqli formada At C3 At C6 və Fil F ə ağlar istifadə edir və filin f4-ə inkişaf etdirir. Görürük ki d6 xanası ağların əlindədir. Burada əlbəttə ki, d5 oynamaq yaxşı deyil. Çünki variantın sonunda ağlar bir piyada üstünlüyü qazana bilərlər. Oyunlar e5 və fil g3-ə gələndən sonra oyunlar ad g7. Fil s4 və qala qurmağı at b5 Hal-hazırda ağların üstünlüyü qədər də hiss olunmur. Amma əlbəttə atın b5-də olması qaralara az da olsa çətinlik yaradır. Onda yerdə a6 oynayır ki həmin at uzaqlaşsın, amma atın b5-ə gəlməyi məqsədi odur ki, at b5-dən d6-ya gəlsin. At d6. Fil c7. İndi ağlar o fili vurma, atı vurmaq istəyirlər. Ağlar əvəz A4 oynayırlar və bu vəziyyətdə e, atı vurmaq yaxşı deyil. Yəni əgər vurarlarsa, e, vəzir vurandan sonra e, ağlarda növbə üstünlüyü hiss olunandır, gördüyünüz kimi. Qaraların fiqurları inkişaf etməyib və vəzirin D6-da oyun olması qaralara çox böyük çətinliklər yaradır. Gördüyünüz kimi, e, fil ilişib qalıb öz yerində, vəzir inkişaf eləyə bilmir, top inkişaf eləyə bilmir. Yəni zəifliklər hiss olunur, qara xanalar zəifdir. Gördüyünüz kimi, e, burada o qədər də rahat deyil, amma ağlar üçün çox rahat oyun var. Yəni sadəcə olaraq tox devir oynaya bilərlər, sonra qala qurma, F4 keçirdə bilərlər və beləcə ağlar belə deyək, pulsuz hücum qazanırlar. A, qaydaq geriyə. Burada A4-dən sonra oynayır at J6. Vəzir D2. Yenə də gördüyünüz kimi ağlar tələsmirlər, yəni Paul Morphy tələsmədən öz oyununu aparır. Biz görürük ki, vəzir D2 gedişi zahir gediş sayla bilməz çünki vəzir d2 gedişin əsas ideyalarından biri də odur ki, b4 xanasını kontrol etsin və gördünüz kimi vəzir d2-d j5 xanasını da kontrol edir. Yəni rəqibin vəziri j1 xanasına gələ bilmir. Qaralar oyunlar vəzirə f6 inkişaf lazımdır. Fiqurların inkişafı çox lazımdır bu vəziyyətdə çünki yerində dayanmaq mümkün deyil. A top d1 Bu da normaldır. Əlbəttə uzun qala qoruma dəətində olardı, amma düşünürəm ki, gərəksizdir uzun qala qurma. E, ağlar qısa qala qurma edəcəklər. E, atın isə d6-da qalması məqsədə uyğundur. At f4 və ağlar qala qurum edillər. H5. Eee, gedişin əlbəttə mənası var və boş gediş sayıla bilməz, yəni Ə qaralar hal-hazırda h4 təhlükəsi yaradıblar. At vurdu c8, top vurdu c8 və vəzir vurdu d7. Burada ıı, h4 oynamaq olar, sadəcə olaraq vurulandan sonra misal üçün ağlarda üstünlük qalır. Yəni gördüyünüz kimi, əlbəttə F4 H4 piyadaları ciddi bir problem yarada bilməz bu vəziyyətdən. Düşünürəm ki, filin C7-də olması o qədər də yaxşı görsənmir. Yəni xətt bağlıdır, diagonal bağlıdır və düzdür, burada qaraların məqsədi F3 oynamaqdır, lakin ağlar özləri oynaya bilərlər F3, bəlkə də Belə F3 oynamaq olar mı? Yox, F3 olmaz. Qətiyyən olmaz. Düşünürəm ki, sağda vəzir A, F5 gedişi ilə yəni belə deyək, dəyişiklikdən sonra qaraqların zəif piyadaları qalır nöqədə və o piyadaları müdafiə etmək o qədər də asan də olmayacaq. Qaydaq biz ə, bir qədər geriyə, deməli, dəyişiklikdən sonra at D4, at D4 gedişindən sonra at vurur D4, e vurur D4 və vəzir F5. Vəzir F5 və bu vəziyyətdə qaralar dəyişdirilər. Düşünürəm ki, burada vəzirləri dəyişməyə tələsmək lazım değildi. Bu oyunda düşünürəm ki, lazım değildi vəzirlərlə oynamaq lazım idi, daha məqsədə uyğun idi. Vəzirlərlə oynamaq daha effektiv olardı. Məsələn bu vəziyyətdə am um, fil vurur F4. Məsələn, vəzir vurdu F4. J3, vəzir vurdu E4. Uh, yəqin ki, vəzir F4, vəzir E4 pisdir. Vəzir F4, E4 pisdir çünki və, e, fil F7 gedişi var. Burada ağlar üstünlüyü qazanırlar ə misal sımsın vəzir j4 gedişinə isə vəzir vurdu d4 gedişi var. h4 gedişindən ağlar qorxmurlar, sadəcə olaraq topdə 3 oynaya bilərlər. Misalsın vəzir j6 gedişindən sonra isə yəni normal olaraq oyunu davam etmək yolar. Yəni ağlarda perspektivli vəziyyət var və ağlar qələbəyə oynayırlar. Qeyd etdiyə Polmorfi burada bir qədər tələsdi və e, deməli yox, bu vəziyyətə gəlmirik. Vazir F5 oynadı. Fil ilə atı vurmadı. Dəyişlikdən sonra biz görürük ki, vəziyyət bir qədər sadələşir və əlbəttə ki, bu vəziyyətdə e, ağlar üçün bir qədər çətin olur. Düzdür, e, qaralarda aralaşmış piyada var. D4 piyadası potensial olaraq zəiflikdir. E, amma e, vəzirlərin olmaması qaralara şans verir ki, həcəcə oynasınlar və burda misal üçün atın F4-də olması da öz sözünü deyir. Yəni burada qaralar hardasa dəyişəcəklər. Çünki at oradan çıxartmaq o qədər asan deyil. Fil E5 oynayır. Fil vurdu F4, fil vurdu F4, top D4 və fil E5. Gördüyünüz kimi vəziyyət bir qədər sadələşib. Yəni həm də nəzərə almaq lazımdır ki, əks rəngli fillər var lövhədə və bu da qara oğlara şans yaradır ki, hceçəyə mübarizə aparsınlar. Deməli, top E4, fil vurdu B2, top B1 və top H D8. Burada J3 oynayır. Yəni birinci xəttin zəifliyi hiss olunmasın top D4 və burada biz görürük ki, dəyişikliklər baş verir və vəziyyət demək olar ki, çox sadə olur. A bir qədər şah matçlar oynayırlar. Yəni polmorfi aktiv şahmatçı olsa da, bu oyunda, yəni matçda daha çox nəticəyə görə oynayır, çünki çox vacib bir matçı idi polmorfi üçün. Şah 8 oynayır və dəyişikdən sonra şahmatçılar heç-heçə razılaşırlar. Düşünürəm ki, bu oyun bu oyunda Polmorfi daha çox praqmatik yanaşdı, yəni riskə getmədi, yəni çalışdı ki, risksiz oynasın və heç-heçə nəticəsi Polmorfiə sərf eləyirdi, çünki Polmorfi hesabda qabağdadır və ehtiyac yox idi hər oyunda qələbə oynasın və beləliklə ee 2 xal üstünlüyü qalırdı. Sabahları biz 6-cı oyununa baxacağıq, məşhur 6-cı oyununa. Bu qədər diqqətinizə görə təşəkkür edirəm.